bu mahnının ərsəyə gəlməsi Ramin qardaşımızın, Ramin Xızılı meyxanasıdır. Onun sayəsindədir. Sağ olsun, bir neçə il bundan qabaq demişdi ki, Kamil, sənin üçün bir mahnı yazacağım. O gün bu gün oldu. Çox sağ olsun, Ramin də mənim adıma bir meyxana yazdı, musiqi bəstələdi. Və siz də sağ olun ki, Murad, siz də bunun çəkilişini edirsiniz, canla, başla, canı könüldən bu işdə iştirak edirsiniz. Allah razı olsun sizlərdən. Murad, sənə təşəkkür bildirirəm və Əli qardaşıma çəkilişin ərsəyə gəlməyində. İnşallah, inanıram ki, tezliklə bu yaxınlarda bizim qazimiz, Qarabağ müharibəsinin qəhrəmanı Kamranın gözəl bir yüksək səviyyədə bir qəşəng klipimiz olacaq. İnşallah, inanıram ki, tezliklə yaxşı bir gözəl izləyin, izləmədə qalın inşallah. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizdən sağlığı. Gözəl bir çəkiliş gəlir dostlar, izləyin inşallah. Çəkiş maraqlı gedir, yaxşı gedir, hələ ki problemsizdir, maraqlı çəkişdir, borcumuzdur qazilərin, şəhidlərin çəkişini eləmək, inşallah maraqlı bir şey gözləyirik.